شكراً يا ربي شكراً لديت قلبي شكراً. Bağışlayan ve mehriban Allah'ın adıyla. İmam Cəfər Sadiq əleyhissalamdan nəql olunub ki, buyurur: Hər kəs əhd duasını 40 gün oxuyarsa, bizim qaimimiz Həzrəti Mehdinin köməkçilərindən olar. O Həzrətin zühurundan qabaq vəfat edərsə, Allah Taala onu Həzrət Mehdinin xidmətində olmaq üçün qəbirdən xaric edər. Həmçinin Allah Taala bu duanın hər bir kəliməsi müqabilində ona 1000 savab kəramət edib, onun 1000 günahını bağışlayar. Duanın tərcüməsi: Bağışlayan və mehriban Allahın adı ilə. İlahi, ey əzəmətli nurun Rəbbi, ey uca kürsünün Rəbbi, ey təlatumlu dəryanın Rəbbi, ey Tövratı, İncili və Zəburu nazil edən, ey sərin kölgəliyin və yandırıcı küləyin Rəbbi, ey əzəmətli Quranı nazil edən, ey müqərrəb mələklərin, mürsəllərin və peyğəmbərlərin Rəbbi, İlahi, səndən istəyir və səni ant verirəm öz kəramətli vəchinə, öz nurlu vəchinin nuruna, əzəli mülkünə. Ey həy, ey qəyyum, səni ant verirəm o adına ki, asimanlar və yerlər onun səbəbi ilə işıqlanmışdır. Ant verirəm o adına ki, onun səbəbi ilə əvvəldəkilər və axırdakılar islah olar. Ey hər bir diridən öncə diri olan, ey hər bir diridən sonra diri qalan, ey heç bir diri olmayan vaxt diri olan, ey ölüləri dirildən, ey diriləri öldürən, ey diri, ey o kəs ki, səndən başqa bir tanrı yoxdur. İlahi, Mövlamıza bizi hidayət edən, özü də hidayət olunmuş, sənin əmrinlə bərqərar olması üçün qiyam edən imama, yer üzünün şərq və qərbində, səhra və dağlarında, quruda və dənizində olan bütün mömin kişi və qadınlar tərəfindən, Allah ərşinin vəzni, kəlmələrinin qədəri, elmini saydığı kitabının əhatə etdiyi qədər salavat göndər. İlahi, bu günün sübhündə, yaşadığım günlərdə onunla bağladığım əhdi, boynumda olan beyyətini təzələyirəm və heç vaxt o beyyətdən əl çəkmərəm. İlahi, məni o Həzrətin köməkçilərindən, onu müdafiə edənlərdən, ona lazım olan köməklərə tələsənlərdən, əmrlərini yerinə yetirənlərdən, onu himayə edənlərdən, onun istəklərinə doğru öndə olanlardan və onun gözü önündə şəhid olanlardan qərar ver. İlahi, əgər ölüm hökmü bəndələrin üçün labüd və qaçılmaz qərar verdiyin hökm mənimlə o Həzrətin arasında ayrılıq salsa, məni imamın zühurunda kəfən geydiyim, qılıncımı siyirib, nizəmi ələ aldığım, kənd və şəhərlərdə qiyama dəvət edən carçının dəvətinə ləbbeyk deyən halda qəbrimdən çıxart. İlahi, Rəşid Sima nuru, bəyənilmiş gözəl ağlı mənə göstər. Ona nəzər etməklə gözümə şəfa ver, onun fərəcini sürətləndir. Zühurunu asanlaşdır, yolunu genişləndir. Məni onun yolu ilə apar, əmrini nüfuzlu et, arxasını möhkəmlət. İlahi, onun səbəbi ilə bizim ölkələri abadlaşdırıb, bəndələrinin mənəviyyatını dirilt.
Çünki sən buyurmusan və sözün də haqdır. Fəsad quruda və dəryada cəmaatın kəsb etdikləri pis əməllərə görə zahir oldu. İlahi, bizim üçün öz vəlini, sənin rəsulunun adı ilə eyni adda olan rəsulunun qızının oğlunu zahir et ki, batildən bir şey qalmasın və həzrət onu tarumar etsin. Haqqı bərqərar edib möhkəmlətsin. İlahi, onu məzlum bəndələrin üçün sığınacaq, səndən başqa bir köməkçi tapmayanlar üçün bir köməkçi, kitabının icra olunmayan qanunlarını yeniləşdirən, sənin dininin, rəsulunun sünnələrindən gəlib çatan hökmlərini dirçəldən qərar ver. İlahi, onu zalimlərin törədə biləcəyi təhlükələrdən amanda saxla. İlahi, onun görünməsi və ona dəvətində tabe olanların vasitəsilə öz Peyğəmbərin Muhammed salavatullahı sevindir. Ondan sonra bizim çarəsizliyimizə rəhm et. Onun zühur edib hazır olması ilə bu ümmətin müşkül və giriftarçılıqlarını aradan qaldır. Bizim üçün onun zühurunu tezləşdir. Həqiqətən onlar bunu uzaq, biz isə yaxın görürük. Sənə and verirəm öz rəhmətinə, ey rəhm edənlərin ən rəhimlisi. Tələs, tələs ey Mevlam, ey sahib-əz-zaman.